Azərbaycan istehsal etdiyi snayper tüfəngləri artıq dünyanın bir çox ölkəsinin marağına səbəb olub. Bu silahlar içərisində istiqlalı, yalqızağı, mübarizi misal göstərmək olar. Daha yeni bir snayper isə yırtıcıdır. 7.62 kalibrli. Bu silah tam 1300 metr məsafəni dəqiqliklə vurma qabiliyyətinə malikdir. Optik nişangahla kompleksləşdirilən yırtıcı ilə hədəfi dəqiq vurmaq olur. Silahın texniki imkanları dünyanın bir çox ölkəsində istehsal edilən snayperlərin döyüş imkanlarını üstələyir. Bu yeni bir nəsil snayper tüfəngidir, yarım avtomatikdir. Atış üçün 7.62 metri tüfəng patronlarının istifadə olunur. SVD tipli snayper tüfənginin magazini tətbiq olunub burada. Snayperin çəkisi 5 kilogramdır. Bu da döyüş zamanı onun daşınmasını asanlaşdırır və istənilən şəraitdə rahat istifadəyə imkan verir. Ölkəmizdə istehsal olan snayperlər həm peşəkarlıq, həm də texniki təchizat baxımından Cənubi Qafqaz və MDB ölkələri arasında ön sıralarda dayanır. Xüsusilə yırtıcı snayperi həm sağ, həm də sol əllə istifadəsi mümkün ola biləcək formada hazırlanıb. Zərbə tətbiq mexanizmində sağ və sol əllə idarə olunan qoruyucu var hər iki tərəfdən. Bundan sonra yığılan qundaq tətbiq olmuşdur. Bunun hesabına səfər vəziyyətində silahı yığılı vəziyyətdə kompakt şəkildə daşımaq olur. Bundan sonra deməli ön tərəfində Picatinny tipli NATO standartına uyğun olan Picatinny tipli yönəldicilər qurulmuşdur. O da hər hansı bir taktiki vasitələri üzərində quraşdırmaq imkan verir. Ölkəmizdə istehsal olunan hər bir silah isə gənclərimizin qürur mənbəyinə çevrilib. Gürcənc ki, fəxr edirəm. Fəxr edirəm ki, Azərbaycan doğma vətənimiz silah istehsal edir. Fəxr edirəm ki, Azərbaycan silah istehsal edir və bir əskər kimi hər zaman döyüşə hazıram. Qeyd edək ki, silahın ideyası məhz Azərbaycanlı mütəxəssislər tərəfindən verilib. Silah ən kiçik hissələrinə dək ölkəmizdə istehsal olunub. Artıq yırtıcının ilkin sınaq məşqləri də başa çatıb. Vüsal Qaraca, Rahim Mustafayev, Lider TV.